Dostlar, atam həmişə bizə deyərdi ki, kaş mən öləndən sonra gəlib kənardan baxardım, görərdim necə yaşayırsınız. Mən də buna yazmışam ki, sən getdin, qalmadı daha sirdaşım. Daha gənc deyiləm, çoxalıb yaşım. Səndən də qocayam, ağarıb başım. De görüm baxırsan, görürsənmi sən? Deyirdin gələcəm, gəlirsənmi sən? Demək ağır imiş həyatın yükü. Qocaldım, saraldı gözümün kökü. Fikirdən töküldü başımın tükü. Baxırsan halımı görürsənmi sən? Deyirdin gələcəm, gəlirsənmi sən? Tapmaq çətin imiş bir halal çörək. Sağlıqda qədrini bilmədik demək. Yenə səhv edəndə ta əvvəlki tək hirslənib qaşqabaq edirsənmi sən? Deyirdin gələcəm, gəlirsənmi sən? Sakit ha, çox fikir qəhər edirsən, fikirdən ömrünü zəhər edirsən. Ay ata, de görüm, yenə görürsən? Mən sevinəndə gülürsənmi sən? Deyirdin gələcəm, gəlirsənmi sən? Deyirdin gələcəm, gəlirsənmi sən? Allah bütün dünyadan köçən atalara rəhmət eləsin, qalan valideynlərə sağlam ömür versin. Dostlar, bu şeir kəşfiyyata düşməsə, bir də şeir paylaşmayacağam.